Muxtar Qasımlı 23 fevral 1993-cü ildə Bakı şəhərində anadan olub. Muxtar Qasımlı 1999-cu ildə Bakı şəhərində 318 saylı tam orta məktəbə daxil olmuşdur. 2009-cu ildə məktəbi bitirmişdi. Erken yaşlarından idmana maraqlı olmuşdur. Dəfələrlə yarışlarda iştirak etmişdir və mükafatə layiq görülmüşdür. Azərbaycan Silahlı Qüvvələrinin baş lehtinatı olan Muxtar Qasımlı 2020-ci ildə sentyabrın 27-sində Azərbaycan və Ermənistan arasında başlayan ikinci Qarabağ müharibəsi zamanı Füzul uğrunda gedən döyüşlər zamanı qəhrəmancasına şəhid oldu. Allah rəhmət etsin. Nuruzlu şehidimiz